Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Vətəndaş olaraq bu günlərim sizlərə təqdim edəcəyimiz mənzil Xırdalan şəhəri mərkəz hissələrində Aytəz restoranına, Sultan Şalı Sarayına yaxın olan 109 nömrə marşrut dayanacağı yaxın olan bir ərazidə yerləşir. 5 mərtəbəli apartman tipli binanın 3-cü mərtəbəsində yerləşir mənzilimiz. Gördüyünüz kimi mənzildə yalnız bu mətbəx mebeli qalacaq. Mətbəx mebelinin altı mərmər qranitdir. İstilik sistemi kombi xətti çəkilir mənzildə. Gördüyünüz kimi qapıdan gələn dəhlizdən bir solda sanuzeli qolşarısıdır əzizlərimiz. Kupçalı binadır, mənzilində kupçası əldədir, ipotekaya tam yararlıdır. Sahəsi səhv etməsə çöldən çölə 45 kvadrat olmalıdır. Sənəddə isə kupçada səhv etməsə 41 ya 40 ya 42 kvadrat olmalıdır əzizlərimiz. Gördüyünüz kimi belə bir eyvanı var. Əzizlərimiz, qiyməti, start qiyməti 45 bin manatdan başlayır. 45 bin manatdan başlayır qiyməti, start qiyməti real alıcıya cüzi endirmə olacaq. Kanalımıza abunə olub, bəyən şərsin, like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Bugünlük bu qədər, çox sağ olun.